Salam əsgər. Allahdan sizə sağ salamat evə qayıtmağınızı diləyirəm. İnşallah. İnşallah. İgid əsgər olmaq necə hissdir? Sağ ol gedir. Yaxşı hissdir. Əskərlərimiz işğaldan yenicə azad etdikləri ərazilərimizdə, qurduqları mövqeylərdə onlar üçün gələn məktubları oxuyurlar. Abdullah və Bilal balamızın bizə məktub göndəri və əskərlərə hamısını çək və əskər əskər qardaşlarımızdır. İndi açaq, görək, Qaraca qaqamız bizə nə yazır? Salam əskər. Allahdan sizə sağ salamat evə qayıtmağınızı diləyirəm. İnşallah. İgid əsgər olmaq necə hissdir? Sağ ol gedir. Yaxşı hissdir. Bəli. Özünü qəhrəman kimi görə bilərsən. Artıq torpaqlarımız azaddır. Bizim qəhrəmanlarımızın canı qan hesabına azaddır. Bəli. Bu öncə Allahın, sonra prezidentin, sonra isə sizin sayənizdə oldu. Bəli. Siz bizə torpaqlarımızı və qurumuzu qaytardınız. Bəli. Biz sizinlə fəxr edirik. Çox sağ ol, Allah razı olsun. Başına mərmilər yağanda qorxub qaçmayan əksinə düşməni iti qovan kimi qovan əskərə igid Azərbaycan əskəri deyilir. Həqiqətən elə deyilir. Həqiqətən. Sağ ol. Füzuli bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Hörmətlə Bilal, yüz başzadə. Bu qardaşın da məktubu burdadır. Çox sağ ol, hər ikinizi öpürəm, bağrıma basıram. Məktublarınız çatıb, o birisi məktubları da hamısını paylaşmışam. Sağ ol, öpürəm. Qəhrəmanların bugünkü qəniməti. Bu şərəfsizlərin toyuğu. Bu da qarpızımız. Bu da toyuğumuz. Bəli, bax görmə, qəhrəman ol. Bu igidlər. Yəni, özüm də çəkim. Elə belə töyük döy, aa bu. Töyük gör, döyük görmüşdür. Qəhrəmanəti, yolda qəhrəmanəti. Qəhrəmanəti, Allah bütün əskərlərimizə olsun. Amin. Amin, amin Allah. Amin qardaşım. Allah şəhid olan qardaşlarımızın ruhunu şad eləsin. Amin. Yeni cənnət məkan eləsin. Amin. Elə Fatih.